Hər vaxtınız xeyir olsun, əziz YouTube kanalımızın izləyiciləri. Vətən əmlak olaraq yeni bir mənzilimizi sizlərə təqdim edirəm. Demək, bu mənzilimiz 66 kvadratdan ibarətdir. 2 otaqdan, sanusilə qovşağından və mətbəxindən, evandan ibarətdir. Gördüyünüz kimi belə bir gözəl mənzildir. Çox səliqəli. Mətbəxi döşəməsi İtalyanskidir. Keçirik indi yataq otağımıza. Bu mənzil yerləşir AFMTK-nın binasında. 12 mərtəbə binanın 2-ci mərtəbəsində, yaşayışın isə 1-ci mərtəbəsidir. Məktəbə, bağçaya, Asnovkaya yaxın bir yerdə yerləşir. Çox gözəl, Xırdalan şəhərinin mərkəzindədir. Gördüyünüz kimi kombi sistemi də var, restoran da var. Çox gözəl, yəni səliqəli bir mənzildir. Bu mənzil demək bina yerləşir, deyim ki sizlərə, Bakı-Sumqayıt yolunun düz yaxınlığındadır. 199 nömrəli marşrut həmin binanın yaxınlığından keçir. Yanında 2 dənə iri supermarketlər, bazar store, rahat market yerləşir. Çox səliqəli bir mənzildir. Qiyməti isə əziz kanalımızın izləyiciləri 70 mindir. Sənədi müqavilədir. Mənzil özü 66 kvadratdan ibarətdir. Çox keyfiyyətli, bahalı əşyalardan, daha doğrusu bahalı döşəmələrdən istifadə olunub. Əşyalar da keyfiyyətlidir. Bunun deyim ki, mənzil həm də əşyalı satılır. Qiyməti 80 minə. Yəni belə deyim, hər ikisində real alıcısına endirim olacaq. İstər əşyalı almaq istəyən müştəriyə, istərsə də yəni ancaq boş mənzildir. Boş mənzil dedikdə də burada qalacaq kombi sistemi qalacaq, mətbəx mebeli qalacaq. Bir də gördüyünüz sanusilə qoşan nə varsa hamısı qalacaq. Əziz kanalımızın izləyiciləri, bugünkü çəkilişimizin sonuna gəldik. Bizləri kanalımızı izləməyə davam edin. İndi isə buradan çıxıb gedəcək başqa bir mənzilin çəkilişini etməyə. Kanalımıza abunə olun, like düyməsini basın.